Erməni rəssam Edmond Petrosyanın 8-18 iyun tarixlərində Moskvada keçirilən sərgisinin logosundan Dağlıq Qarabağ ifadəsi silinəndən sonra Stepanakert sözü də Xankəndi ilə əvəzlənib. Publika Azaxaraza istinadla xəbər verir ki, bu barədə erməni mətbuatı məlumat yayıb. Qeyd edək ki, Rusiya Mədəniyyət Nazirliyi erməni rəssam Edmond Petrosyanın Moskvada Şərq Xalqları Dövlət İncəsənət Muzeyində keçirilən Dağlıq Qarabağın Sirləri adlı sərgisi haqda məlumat yaymışdı. Lakin Azərbaycan Mədəniyyət Nazirliyinin tələbi ilə sərginin adından Dağlıq Qarabağ ifadəsi çıxarıldı. Hazırda sərgi sadəcə Sirlər adı altında davam edir.